Girişin baş sponsoru Gəncə şəhərində yerləşən BİM Optik mağazalar şəbəkəsi. Xüsusi sponsor Kaif Enerji içkiləri. Sponsor Milano Shoes ayaqqabı dünyası. Partnyor Rentakar 048. Xeyir olsun Dünya Televiziyasının dəyərli tamaşaçıları. Sultan Show yenə də sizinlədir. Gəncə şəhərində yerləşən BİM Optik mağazalar şəbəkəsinin baş sponsorluğu ilə və Kaif Enerji İçkilərinin xüsusi sponsorluğu ilə və Milano Shoes ayaqqabı dünyasının sponsorluğu ilə biz sizinləyik. Mən Ramil Nabran Gəncədə yerləşən ulduzların seçimi olan BİM Optikdən eynək aldım. Təbriklər və təşəkkürlər. Görünüşü fantastik olan eynəkləri biz taxırıq praktiki. Ona görə mən Ramil Nabran seçmişəm burada BİM Optiki. Gəncədən hədiyə göndəriblər hər bir ulduza bu hədiyə. Amma sizə bir dənə söz demək istəyirəm ki, BİM Optikdir bizdə bugün səviyyə. Həyatda hər şeyin ən yaxşısını istəyirsən. Yaxşılara nail olmaq üçün xəyal qurursan. Xəyallarının içində kiçik bir dünya var. O dünyanın sahibi sənsən. Və xəyal dünyanı real etmək istəyirsən. Biz isə xəyallarını reallaşdırmaq üçün enerjini təmin edirik. Kaif enerji, gücünü topla. Taste Kaif. It's a lifestyle. Bastalama damarının, damarının, qaralda qaralda qanının, qırma qanadını. Bastalama damarının, damarının, qaralda qaralda qanının, qırma qanadını. Rəhim gətir davamını. Əziz tamaşaçılarımız, verilişimizin bugünkü qonağı Azərbaycanda yetərincə tanınmış Fariz artıq başladı oxumağa. Mahnıları ilə həqiqətən 7-dən 77-yə hər kəsin nəbzini tutan tanınmış reper. Mənim ən sevdiyim iki nəvmanısı var Fariz, hansı ki bastalama damarımı və tut tempi tut. Yəqin ki artıq hər birinizə məlum oldu söhbət kimdən gedir Fariz. Əziz dostlar, fonda gedən musiqidən bizim də söylədiyimiz kimi ən xit mahnıların sahibi reperlər içində öz sözünü demiş, təsdiqləmiş. Kimdir Ümid? Ramil Nabran. Buyursun studiyamıza. Ramil bəy, xoş gəlmisiniz. Ramil bəy, xoş gəlmisiniz. Siz bir yana keçə bilərsiniz zəhmət olmasa. Əyləşin zəhmət olmasa. Necəsiniz Ramil bəy? Mükəmməl. Sizin verilişin adından bütün Azərbaycanı, bütün dünya televiziyasının dinləyicilərini salamlayıram. İzləyicilərini salamlayıram. Çox sağ olun. Tamaşaçılarını salamlayıram. Minnətdarı. Yəni sultan kimi yəni. Çox sağ olun, əla dəşi. Öncə təşəkkür edirik ki, ikimizin də adından bilirəm ki, hal-hazırda yoğun iş prinsipimiz var, bunu hər kəs bilir. Artıq sezonumuz üzü yaya. Üzü yayadır. İlk öncə xeyirli uğurlu olsun deyirik. Və çox təşəkkür edirik ki, məhz bizə də yeri ayırıb, vaxt ayırıb bizim verilişə də gəldiniz. Dünya TV-nin tamaşaçıları üçün də bugün buradasınız. Çox sağ olun, minnətdarıq öncə sizə. Ramil bəy, işləriniz haqqında qısa bir məlumat zəhmət olmasın. Yazırıq, pozuruq, çalışırıq. Öncə bir dənə də onu bildirim ki, nə qədər yadımızdan çıxmayıb, ayıb olar. Bütün Azərbaycanlıları, bütün müsəlman ölkələrini Ramazan ayına salamı təbrik edirəm. Orucularımızın Allah Taala niyyətlərini, Allah Taala tutduğu orucları
qəbul eləsin və ən əsasda ürəyinizdəki niyyətləri eşitsin. Amin. Amin inşallah. Mən qalanda özüm də ki işləyirəm də yay üçün hazırlıq görürük. Təzə duetlər var, təzə lovğalıq olmasın bombalar var. İnşallah ki, yetər ki millətin şux yaşasın. İnşallah ki, əziz tamaşaçılarımız Ramil Labran söylüyor ki, yəni partlayış olacaq Allahın izniyle yayda. Yəni həmişəki kimi bizim bütün hər birimizin nəbzini tutmağa yeni mahnılar gəlir inşallah. Tut, tempi tut. Ramil bəy, stolun üstündə bizim həmişəki kimi 3 zərfimizi görürsünüz yəqin ki. Həmişəki kimi bilməm, amma ilk dəfədir görürəm. Stolun üstündə. Yəni sizlə birinci dəfədir. Başa salın, nədir? Farid, sən istəyirsən. Mən qeyd edim ki, yəqin ki bizim verişin prodüsterları sizə veriş haqqında qısa məlumat veriblər. Yəni zərfləri soruşduğu üçün söylədim bunu. Zərflərimizi gördüyünüz kimi 3 zərfimiz var. 3 zərfin içində müxtəlif Azərbaycanımızın bölgələri yazılıbdır və ora gedəcəyiniz nəqliyyat vasitəsi, qidalanacağınız məkan, qalacağımız hər hansısa bir yer yazılıbdır və siz bu 3 zərfdən birini bəli, şərtlərimiz yazılıbdır. Siz bu 3 zərfdən birini seçməklə həmin zərfin içindən hansı şərtlər çıxacaqsa tamaşaçılarımız qarşısında ona əməl eləməyə çalışacaqsınız və sizə qeyd eləyək ki burasını həmişə ümid çatdırıq o ümid edelim. Qeyd eləyək ki və zərfi seçəndən sonra biz sizə 30 manat pul veririk və o içərdən çıxan bütün tapşırıqların hamısını 30 manatına yerinə yetirəcəksiniz inşallah. 20 manatla da bacararıq istəsək. Maşallah. 20 manatla da bacararıq. Gəlin bir nəzərə götürək, gedirik oradan, qayıdırıq oradan. Orada olduğumuz dövrdə Allah kərimdir. Yaxşıdır, yaxşıdır, keçirdərik. Şəhətlər xoşuma gəlir. Düzdür. Həyəla. İntriqə də oldu, amma əbi o, qəbuldur. Seçim. Onda siz başlayın zərfi seçməyə və görək, siz demişsən, Allah kərimdir. Hələ qoy, mənə ən yaxın olan zərfi seçin. Bu zərfi. Bəli. Bir saniyə. Ver özüm açım. Aha, içindən nə çıxsa, zəhmət olmasa kameraya tutarsınız. Deməli, Paris danış. Bölgə, əziz dostları, bax gördüyünüz kimi Ramil bəy sizə təqdim edir Zaqatala. Necə? Olmamışam Zaqatalada. Olmamışsınız, nə gözəl. Bu arada mən də olmamışam, ümid sən olmuşsan Zaqatalada. Aha, deməli olmamısan. Bölgə Zaqatala gedəcəyi avtomobil, taksi, qidalanacağı yer, restoran və ya kafe, qalacağı məkan, kirayə, ev və Ramil bəyə bu şərtlər ortasında 30 manat civarında pul veriləcək. Ümid zəhmət olmasa. Gəlin, mən Mahir zəhmət olmasa. BİM Optikin baş sponsorumuzun özünüzdə güvənirsiniz. Paketin içindədir, baxın. Əsas olmaq. Sən e-maili buranı çək. Mən qeyd edeyim ki, ikinci iştirakçısınız ki, özdə bu qədər iddialı gördüm sizi doğrudan da. Çünki mən həyatda en işin yoxuşunu görmüşəm. O qədər bir şey görmüşəm ki, bu ələki qaydasında dəyişik. Mən sizə bir sual verim. Ramil bəy Azərbaycanda nə qədər tanınır? Yəni bunu söyləyə bilərsiniz. Məsəl üçün, getdiyimiz hər hansı bir məkanda... Aha, Ümid pulu götürüb aradan çıxmışdı bu arada. Mən... Özü başınızı geyəcəyiz Zaqatalıya. Deməli... Ölkədə məni... Bilmirəm, valla, biri deyir 80%, biri deyir 80-90%. Mən ən aşağıdan deyək ki, 60-50% tanıyılam mən. Yəni, indi Zaqatala çıxdı. Siz inanırsınızmı ki, tamaşaçılar qarşısında deyə bilərsiniz ki, Zaqatalaya gedəcəksiniz və sizi görən hər bir kəs və ya sizin bir mahnımızla, sizinlə sizi tanıyacaq. Bunu mən çox üzr istəyirəm, Faiz. Mən düşünürəm ki, Ramil Labrandan öncə hamı deyəcək basdalama damarımı. Gətir davamını. Mənim adımdan qaba birinci o cümləni deyəcəklər, amma əbi o. Gedək, biz bilmirik başımıza nə gələcək. Mənmalıdır hər şey, məxbidir. O, Rusdan söz olmasın, na ura gedirik. Gedək görə nə olur. Nəsə, biraz gərginlik gördüm sizdə, yox? Əksinə, adrenalin pozitif var. Hər şey yaxşı olacaq. Hər şey əladır. Zaqatala gözəl yer, insanları gözəldir, müasirdir. Maşallah olsun, Allah Allah hər bir bölgəmizi qorusun. Onda mən 30 manatı təqdim edeyim sizə. Və xüsusi sponsorumuz... Xüsusi sponsorumuz Kayf Enerji Diskilərindən sizə bir gözəl enerji diskilərini təqdim edək. Enerji bizi toplayın, düşək yola. Yolda gedir Kayf edəcəm, söhbət yox. Biz Kayfın yanında bir
Life yeməklərindən qoyardınız da. Artıq sizə bu sadəcə sponsorlar tərəfindəndir. 30 manat içərisində siz yemək də yiyə bilərsiniz, yatmağa yer də, qalmağa da, maşın da hər şey onun içindədir. Əgər tanınırsınızsa, sevilirsinizsə, təbii ki, tamaşaçılar qarşısında bunu hər kəs görəcək. Bu 30 manat sizin cibinizdə qalacaq. Razısınız? Allahın qismətidir, bəlkə çıxı qalmaq gələ, hələ avtovağzalda bəlkə mənə, taqqa apardı. Ola bilər hər şey. Bu arada mən söyləyim ki, bizim baş sponsorumuz Gəncə şəhərində yerləşir, Ramil bəy. Yeri gəlmişkən artıq bütün ulduzlar ora müraciət edir. Bu yaxınlarda ümidlə bir neçə çəkiliş elədik biz. Mehriban Xanlarova, Roza Zərgərli və Nigar Abdullayeva və bəli, Damla xanım da oradan hədiyyəmiz olubdu və bu hədiyyə də sizin üçündür, eynəkdir. Qeyd edeyim ki, Gəncə şəhərinə getməklə istədiyiniz də çeşid eynəkləri əldə edə bilərsiniz. Təbii ki, bizim sponsorumuz adından. Təşəkkür edirəm. BİM Optik eşitmişdim, amma bugün artıq canlı şahid olurum. Təşəkkür edirəm. Bütün ulduzların seçimidir, qeyd edeyim ki. Və bizim, mən bilirəm ki, sənətçilər ayaqqabını çox sevir, xüsusən də dəbli və zövqli ayaqqabıları. Bəli. Bizim sponsorumuz Milano ayaqqabılarıdır. İnanın ki, şəhərdə yeni bir açılmış mağazadır. Neftçilər metrosunun yaxınlığında açılıbdır. Milano mağazamız, əziz dostlar, hər biriniz Milano mağazına getməklə istədiyiniz növ çeşidləri, zövqlü ayaqqabıları və ən əsası keyfiyyətli ayaqqabıları ulduzların da seçimi olan Milano-dan siz də istifadə edə bilərsiniz. Təşəkkürlər Milano Shoes ayaqqabı mağazasına. Belə. Çox sağ olun. Yoldaşıdır ayaqqabılarımız həmişə. Yəni, yolları birinci tapdalayan onlar olur. Milano İtaliano yəqin ki, yaxşı olar. Təşəkkür edirəm Milano. Biz də təşəkkür edirik bütün sponsorlarımıza. Sağ əl qaşınanda əslində pul gəlir məncə, yox mu? Pul gəlir deyirlər. Yəqin yolda Ramil bəyə kimsə pul verəcək. Qanat dişləyibdi, ona görə. Biz də sevinmişdik ki, yəqin pul gəlir. Nəysə. Biz sponsorlarımızın çarxını izləyək və yola düşək Zaqatalıya. İnşallah. Qalxaq. Mən Ramil Nabran, Gəncədə yerləşən, ulduzların seçimi olan BİM Optikdən eynək aldım. Təbriklər və təşəkkürlər. Görünüşü fantastik olan eynəkləri biz taxırıq praktiki. Buna görə mən Ramil Nabran seçmişəm burada BİM Optiki. Gəncədən hədiyə göndəriblər hər bir ulduza bu hədiyə. Amma sizə bir dənə söz demək istəyirəm ki, BİM Optikdir bizdə bugün səviyyə. Həyatda hər şeyin ən yaxşısını istəyirsən. Yaxşılara nail olmaq üçün xəyal qurursan. Xəyallarının içində kiçik bir dünya var. O dünyanın sahibi sənsən. Və xəyal dünyanı real etmək istəyirsən. Biz isə xəyallarını reallaşdırmaq üçün enerjini təmin edirik. Kaif enerji, gücünü topla. Taste Kaif. It's a lifestyle. Bastalama damarının, damarının, qaralda qaralda qanının, görmə qanadını. Bastalama damarının, damarının, qaralda qaralda qanının, görmə qanadını. Rəhim gətir davamını. Şinələ yavrum, şinə şinə nay, şinələ də şinələ də apa şinə nay, şinələ də yavrum, şinə şinə nay, şinələ də şinələ də apa şinə nay. Əziz tamaşaçılarımız, gördüyünüz kimi biz artıq studiyadan çıxdıq və Ramil bəylə bir yerdə artıq Rentakar 048-in bizə verdiyi avtomobilin qarşısındayıq və yola düşürük Zaqatalıya və Faris təbii ki, bir məsələ yaddan çıxıb. Ən önəmli məsələlərdən biridir, Ramil bəy, bizim bu ən vacib şərtlərimizdən biridir ki, siz üstünüzdə olan telefon, portmonat bizim əməkdaşlar tərəfindən sizin götürüləcək. Yəni, sizin heç bir yerlə əlaqəviz, yəni xərcləyəcəyiniz bir kənar bir pul qalmayacaq. Təbii ki, 30 manatdan başqa. Amma vurğulayaq ki, veriliş qutularından sonra qaytarılır. Təbii ki. Yox, satıb pul eləyəcək. Baxmayın, elə belə şeydir. Yaxşı. Bu telefon. Verin zəhmət, ümid ver zəhmət olmasa. Deyil, sakin. Pulumuz yox idi demək olar ki.
Şu bu qədər. Nə bilirəm, kasıbın olanını. Şu bu qədər, artıq veriliş qurtardı. Sağ olun, Allah kömək olsun. Hamı kimi eyniyik biz, hamımız bərabərik. Kimin cibində 100-lük çıxır, kimin cibində 10-luq çıxmır, çıxın kimin cibində. Min şükür. Heç nə çıxmır, amma gün olsun ki, çıxsın nəsə. İnşallah. Amin, inşallah. Qeyd edək ki, əziz dostlar, biz Ramil bəyi aparırıq. Biz gedirik avtovağzaldan Ramil bəyi taksi ilə yola salmağa. Görə Ramil bəyi avtovağzalda tanıyıb pulsuz taksi təklif edəcəklər, yoxsa yox? Yox. Məncə də yox. Gedək, biz yola düşək. Yox, qəqəz, zafat, uzaq yox. Amma tanınırsınız, inşallah ki, olunacaq. Gəlin. Bildiyiniz kimi, bizim zərfimizdən taksi çıxdı və Ramil bəylə biz yaxınlaşmışıq Bakı Beynəlxalq Avtovağzal Mərkəzinin tam qarşısına. Və Fariz, vurğulayım ki, Ramil bəy maşından düşmür, verilişimizin şərtlərini pozur. Deyir ki, yəni mən taksi ilə gedə bilmərəm, yolumuz çox uzaqdır. Necə eləyək onda? Biz hər kəs bilir ki, verilişimizin şərtlərinə tam studiyada söz verib, oradan birbaşa çıxırıq gedəcəyimiz məkana. Amma gəlin, yaxınlaşaq özünə. Soruşaq, yəni Ramil bəy niyə bizə taksi ilə deyibsə də, yəni taksi ilə getməlidir. Yaxınlaşaq, Ramil bəy, taksiyə niyə minmək istəmir? Məncə, ulduz xəstəliyi buna deyirlər. Sən elə keçsi qoy, sən maşın vursun. Ramil bəy, biz artıq bildiyiniz kimi taksilərə yaxınlaşmışıq, siz maşından düşməlisiniz. Ümit. Ümit, istəmirəm taksi olar, belə gedək. Gedək də, Fariz. Xoşuma gəlmir özlərinə parmaq qaydalarını görmədim. Elə çağırırlar, elə bir-iki ilə malqaraza çağırırlar. Xoş edim, elə üzrlü bir anlamam, elə taksilərə minən deyirlər. Məncə, ulduz xəstəliyi buna deyirlər. Yaxşı, əziz tamaşaçılarımız Ramil bəy iradını bildirdi. Tamam. Biz yola düşəyə zaqata alıya bizim maşından, Fariz. Olsun, Ramil bəy bildirdi ki, burada mən düşmək istəmirəm. Mən anlayıram, haradasa tanınmış insan üçün biraz çətin olur, amma yəni, deyək ki, Ramil bəy şərtimizin birini pozdu. Yəni, bunu da sizə göstərməliydik. Yaxşı olmuydu, onda bizim maşından geçsin Ramil bəy. Oldu, gedəyin. Təşəkkür. Əziz tamaşaçılarımız, verilişimizdə göstərdiyi dəstəyə görə verilişimizin partneri Xırdalan şəhərində yerləşən Rentakar 048-ə öz dərin minnətdarlığımızı bildiririk və rəhbərliyi Yaşar bəyə şəxsən minnətdarlığımızı bildiririk. Salam, salam. Ki, belə gözəl avtomobillərlə bizi təmin edir və Ramil Nabran bizimlədir. Biz Rentakar 048-in avtomobili ilə yola düşürük Zaqatalıya. Gəl, Mahir. Təşəkkürlər, Rentakar 048, getdik. Özümə görə bu cavanlığım çoxuna yer eləyir, hey misli. Cavanlığım çoxuna yer eləyir, ah, cavanlığım. Görən qullarla səndi, oh, cavanlığım. Çoxuna yer eləyir, ah, cavanlığım. Bizə görə belədir. Verilişimizin baş sponsoru Gəncə şəhəri Heydər Əliyə prospektində yerləşən BİM Optik mağazalar şəbəkəsidir. Əziz dostlar, BİM Optika getməklə siz gözlərinizi pulsuz müayinə etdirib, optik eynəklər əldə edə bilərsiniz və o cümlədən də qarşıdan yay gəlir. Günəş eynəkləri, bütün brend məhsulları BİM Optik mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. BİM Optik mağazalar şəbəkəsinin Instagram səhifəsi də var. Instagram səhifəsinə girməklə bütün ulduzlarımızın məhz BİM Optik mağazalar şəbəkəsindən istifadə etdiyini real görəcəksiniz. Verilişimizin baş sponsoru BİM Optik. Təşəkkürlər. Mən Ramil Nabran, Gəncədə yerləşən, ulduzların seçimi olan BİM Optikdən eynək aldım. Təbriklər və təşəkkürlər. Görünüşü fantastik olan eynəkləri biz taxırıq praktiki. Buna görə mən Ramil Nabran seçmişəm burada BİM Optiki. Gəncədən hədiyə göndəriblər hər bir ulduza bu hədiyə. Amma sizə bir dənə söz demək istəyirəm ki, BİM Optikdir bizdə bugün səviyyə. Və verilişimizin xüsusi sponsoru həqiqətən də bir Alman brendi olan insana güc, qüvvət verən və insanın xoş əhval ruhiyə salan Kaif enerji içkiləridir. Belə deyək, Kaif əslində deyilişi keyfdir. Kaif enerji içkiləri sözün əsl mənasında bir Alman brendidir və həqiqətən də siz gündə bir qutu Kaif enerji içkisi içərək öz enerjinizi, əhval ruhiyənizi tam şəkildə rahat bir gözəl abuhaviyyə gətirib çıxarda bilərsiniz. Təşəkkürlər xüsusi sponsorumuz Kaif enerji içkiləri.
şeyin ən yaxşısını istəyirsən. Yaxşılara nail olmaq üçün xəyal qurursan. Xəyallarının içində kiçik bir dünya var. O dünyanın sahibi sənsən. Və xəyal dünyanı real etmək istəyirsən. Biz isə xəyallarını reallaşdırmaq üçün enerjini təmin edirik. Kaif enerji, gücünü topla. Taste Kaif. It's a lifestyle. Verilişimizin sponsoru Neftçilər metrosu yaxınlığında Qara-Qarayev prospektində yerləşən Milana Shoes kişi ayaqqabıları mağazasıdır. Əziz dostlar, Milana Shoes kişi ayaqqabıları mağazası şəhərimizdə tam yenidir. Siz ora getməklə, bax bizim ayağımızda gördüyünüz bu gözəl, rahat, bir-birindən gözəl çeşidləri, o cümlədən keyfiyyətli və dəbli ayaqqabı geyimlərini məhz Milana Shoes ayaqqabı mağazasından əldə edə bilərsiniz. Təşəkkürlər Milana Shoes ayaqqabı mağazasına. Bastalama damarının, damarının, qaralda qaralda qanının, qırma qanadının. Bastalama damarının, damarının, qaralda qaralda qanının, qırma qanadının. Rəhim gətir davamını. Şinələ də yavrum, şinə şinə nay, şinələ də şinələ də apa şinə nay, şinələ də yavrum, şinə şinə nay, şinələ də şinələ də apa şinə nay. Verilişimizdə göstərdiyi təşkilatı dəstəyə görə verilişimizin partneri olan və bu gözəl avtomobillə bizi təmin edən Xırdalan şəhərində yerləşən Rentakar 048-ə özləri minnətdarlığımızı bildiririk. Şəxsən rəhbərliyi Yaşar bəyə minnətdarlığımızı bildiririk ki, bizi hər verilişdə bax belə gözəl ekonom avtomobillə təmin eləyir. Əziz izləyicilərimiz, Rentakar 048-də həm ekonom klas avtomobillər, həm sport kar avtomobillər, eyni zamanda biznes klas avtomobillər və belə deyək də, ürəyinizə, könlünüzə yatan hər cür avtomobili Rentakar 048-dən əldə edə bilərsiniz və bizim adımızdan Rentakar 048-ə yaxınlaşanda sizə 30% endirim olunacaq. Aşağıdan gördüyünüz kimi Rentakar 048-in həm Instagram nömrələri, həm Facebook adresləri və eyni zamanda isə əlaqə nömrələri qeyd olunub. Təşəkkürlər Rentakar 048. Axşamınız xeyir olsun, əziz dostlar. Bildiyiniz kimi biz bugün Zaqatalaya yola düşmüşük. Düzdür, yolumuz biraz uzun olduğundan artıq hava qaralıbdı. Ramil bəy dözə bilmədi, çünki doğrudan da bir neçə saat keçib Bakıdan çıxdığımız. Haradasa bir 4 saat var ki, biz yol gəlmişik və Ramil bəy dözmədi, maşından birbaşa düşüb, qaçdı. Bax, gördüyünüz Ağqaya ailəvi istirahət mərkəzinə yemək üçün. Gedə görə ümid orada Ramil bəy. Burada bir yazı mənim diqqətimi çəkdi. Aha. Təndir yeməkləri manqalda piti xaş. Piti xaş. Aha. Ramil bəy bilir də hara yaxınlaşmaq lazımdır. Gəl Mahir, gedə içəri gedək. Gedə görə Ramil bəyə burada pulsuz yemək verəcəklər ya yox, əsas ki, verməsinlər. Hə, gəl görə Allah kömək olmuş. Əziz tamaşaçılarımız, gördüyünüz kimi Ramil bəy bayaq vurğuladı Fariz ki, Ağqaya restoranına yaxınlaşıb. Deyəsən, Ramil bəy artıq qonaq ediblər, amma bizə yeri yoxdur. Gəlin, keçək görək, orada nə baş verir. Qonaq ediblər, amma bilmirik, pulla ediblər, ya pulsuz ediblər. Gəlin, gedək, baxaq. Ya Allah, ya Allah, xoş gördün, necəsiz? Axşamın xeyr olsun. Telefon. Ramil bəy. Eyb yox. Aha, müəllim necəsiz? Valla, çox sağ olun. Xoş gəlmişsiniz bizim Şəki torpağımıza.
Buyurun. Nə məsləhətdir, nə lazımdır sizə təşkil? Özünüzü təqdim eləyərdiniz zəhmət olmasa. Təşəkkür edirəm. Bu restoranın administratoru Rəhman Bəkirov. Ha, çox gözəl. Bizim gördüyümüz kimi bayaq Ramil bəy yaxınlaşdı sizə. Biz uzaqdan müşahidə edirdik ki, danışırdınız. Nə danışdınız Ramil bəy? Bizim sənətçi kimi biz onu təqdim elədik, gəldi bura, bizə xoş gəldin elədik ona biz. Onu tanıdığımız bir insan kimi, böyük bir şəxsiyyət kimi biz onu təqdim edirik, öz yerimizdə əyləşin. Bizim müdiriyyətimiz, hər birimiz onu tanıyırıq, başqa açıqda olmaq şərti ilə təşkil edirik və əyləşdik, gəlir, əyləşdilər. İndi nə lazımdır, Ramil Məhməd təşkilliyi yox bir şəkil. Artıq yemək zəqaz edin, yoxsa yox? İyidir, bəli, bizim şəkilin gözü olan gözə bitirlərimizdən təşkilliyi yox. Pul bəs. Yox, pul bizdə Ramil Məhməd, bizdə buranın özün şotuna da hər bir şey, heç bir şeydən narazıq yox. Necə inanım ki, siz, o sizə pul verəcək ya verməyəcək? Geyənə kimi biz onunla axıra kimi... Gəlir, ümid qaç gəlir. İnanmaq lazım bu adama, şəkillərin ürəyi geniş olur. Bəli. Ona görə bir dənə şam süfrəsinə görə heç bir şəkildə uduzmaq. Bəli. Baş ayrımsın bu bəli, sağ olun, çox sağ olun. Mən demişdim də yolda başımıza xeyirli günlərə, xeyirli anlar gələcək. Şükür Allah, ruz bərəkətləri bol olsun. Amin ya Rab, sağ olun. Biz də sizi görmək adı çox şad olmuşuq. Biz də Dünya TV kanalında belə bir gözəl insanları bir də tanıdıq. Öz adımdan da mən. Çox təşəkkür edirik. Xoş gəlmişsiniz. Mən də öz adımdan sizə, bütün şəkillərə, bütün Ağqaya restoran heyətinə təşəkkürümü bildirəm. Sağ olun, çox sağ olun. Onu da bildirək ki, burada mangal sizə olacaq. Heç yanda yoxdur, yalnız buradadır. Bəli. Şəkildə bildiyiniz kimi pitinin yermə qaydası var, amma gördüyünüz kimi o qədər azdır ki, artıq ikisini bir yerdə yiyir. Onun suyu ayrı, içinin əti doğdu. Doğdu. Ayrı yiyilməliydi. Yaxşı görür. Şəkildə ola bilər bunu şəkillər belə yiyirlər, amma Bakıda şəkillər... Şəkildə bakılılar bunu belə yiyirlər. Özdə, əsas odur, necə yiyirsən, fərqi nədir, qarnıva gedir, düzdürmü? Əslində, yiyilmə qaydası başqadır, amma təbii ki, o da yiyiləcək, o da nuş olsun sizə. Siz öz pütünüzü soyutmayın bari. Gəlin, oturun. Və biz yolumuza davam edirik, gedirik Zaqatalaya. Gəl, Mahir. Təşəkkür edirik. Axşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Biz Ramil bəylə bu uzun yolu artıq qət edib, gəlib çatdıq Zaqatala şəhərinin girişinə. Ramil bəy, necə gəldiniz? Axşam çıxdıq, gecə gəldik. Necə gəldik, gecə gəldik, hələ gəldik. Və gəlib çatmışıq, Fariz, əsas məsələ nə qalıb? Ümid, inan ki, Ramil bəyin üzə baxanda hiss olunur ki, Ramil bəy bir də... Əlaz olsa bizi döyər. Boşdasan həm bizi döyər, həm də artıq yatmaq istəyir, mən istəyirəm. Bura kimi təsiratlar necədir? Ay, üzr istəyirəm. Mən yatmaq istəmiyorum, sən yatmaq istəyirəm. Kapitalizm məhzələ. Mükəmməldir, Azərbaycan hər bu güvüşəsi gözəldir. Zaqatalada ilk dəfə olmuşuq, Yasifdə. Bütün Zaqatalaları salamlayıram. Bütün avarları, çakurları, ləzgiləri, Azərbaycanlıları, türkləri, hamını salamlayıram. Hoş gördük yanımızı. Ramazan ayınız mübarək. Yəni təsirat, ümumi təsiratı. Deyirəm ki, bura qədər sizinlə qan edin. Bura qədər yoruldum. Bura qədər dağıldım. Nə qədər yolda oturmaq olar, nə qədər düşüb onu eləmək, bunu eləmək olar. Onun istəkinə, buna tabi. Bir 30 manata görə mən də nə bilim valla. Narahat olmayın, əsas məsələ qalıb, yatmaq məsələsi. Hələ qutarmamışıq, siz elə danışdınız ki, sanki hər şey bitibdir, rahatlıqsınız. Gecə bizim gecə deyil. Hələ verişin kulminasiyası var, gedirik hara? Yer tapmağa. Tapmağa deyirsiniz, gedirik. Ona dedi, bir yer yatıbıza deyirik. Yer tapmağa. Gedib yer tapırıq ki, Ramil bəy yatsın, dinləsin. Ayaq mənə bir də kameramanı da istəyirəm ki, yatır. Ayaqsan bala. Mahir gedək. Gedirik əziz dostlar Zaqatalaya görək. Ramil bəy üçün, ayıqsan, Ramil bəy üçün kimsə bir Zaqatala sakini evinin qapısını mı, bilmirəm, hər hansı bir sakinin qapısını mı açacaqlar, yoxsa yox. Yoxsa hara gedir, bir dən açmadılar doğrudan. Siz sual verdiniz, açmadılar, nə edəcək? Bilər, ehtimal var ki, açmasınlar, çünki insan da deyir, nə bilim, bala bu kimdir. Yəni, tanıyan da ola bilər, gecə vaxtı səni burada nə gəzdir, hayır amir, sənin yerin Bakıdadır. Amma qismət olsa, qonaqpərvərliklərinə inanam, amma qismət olsa, alınmasa, otel xaraşo. Otel xaraşo necə yəni? 30 manatı xərcləyib, gedir oteldə qalır da, necə yəni, necə yəni? Yəni, mən olmalıyım.
heç nə. Yaxşı, olsun. Gedək. Gözləriniz işıldadı, nə məsələdir? Gedək. Gəl Mahir, gəl. Gedən əziz dostlar, görək başınıza nə iş gəlir. Cavanlığım çapına yerləyir, ah, cavanlığım görən bunlar nəzəndir, oh, cavanlığım çapına yerləyir, ah, cavanlığım bizə görə beladır. Əziz dostlar, axşamınız xeyir olsun bir daha. Artıq saatlarımız, ümid saat neçə, saat neçədə bilmirsən, bilirik. Zəhmət olmasa bir bax. Artıq saat 2-nin yarısıdır, Fariz. Aha, artıq saatlarımız 2-nin yarısını ikinin göstərir. Düzdür, bir balaca yolumuz uzun olduğu üçün bu saatlarda gəldik, çatdıq məhz Zaqatalamıza. Və soruşa bilərsiniz ki, Ramin Nabran haradadır artıq? Ramin Nabran bir balaca özünü, səhətinlə bağlı bir balaca özünü narahat hiss elədiyi üçün. Bax, gördüyünüz bu oteli tapdı. Ümid, otelin adı? Grata Otel. Mahir, görüntülünü vur. Grata Oteldədir. Bayraq meydanının tam yanında. Şəhərində. Şəhərin mərkəzində. Grata Otelə yaxınlaşıb. Gəl, bizlə yaxınlaşaq. Mahir, ehtiyatlı ol, sənin maşın vurmasın. Gedək sənin görək, maşın vurmağı Mahir. Bir qırağıya əsas verilişdir. Gəl görək. Gəlin. Bax, bizə dedi ki, biz özümü naxoş hiss edirəm. Artıq orada şəkil çəkir, fotosessiya gedir. Gəlin, baxın, özünüz də görün. Cəmaatla şəkil çəkdirirlər. Gəlin görək. Ümid çəkil. Məncə ulduz xəstəliyi buna deyirlər. Bizim aldığımız məlumatlara görə Ramin Nabran Grand Hotel-ə qalmağı yox, fotosessiya eləməyə gəlib, fanatları ilə. Burada da əl çəkmirlər. Fanatları ilə görüşməyə gəlib, axşamınız xeyir olsun. Necəsiz? Xoş gördük. Gəl Mahir, salam eləkim. Bay bay vaxtıdır, gedin yatın da. Qardaş, zəhmət olmasa yaxınlaşardınız, axşamınız xeyir olsun. Özünüzü təqdim edəyək. Hudullu Əminim, sağ olun. Çox gözəl. Biz Dünya Televiziyasından Sultan Show proqramından gəlmişik. Ramin Nabran görürük, çox rahat oturub, maşallah. Deyəsən, artıq danışmışsınız, razılaşmışsınız. Nəyə razılaşdınız, nə qədər pul aldınız? Bugün bizim qonağımızdır. Yəni 30 manat, 40 manat almışsınız da, almışsınız. Yox, gördünüz. Sevirlər. Deyir, bastalama damarım, hə? Hə, damarımızı bastaladılar yaxırda, burada da almadılar pul. Qrat Atelə böyük təşəkkürümü bildirəm, illah da sizə təşəkkürümü bildirəm ki, hələ qapıdan salam eləyək ki, mədəni oldu çox. Çox mədəni, münasib, tərbiyəli oldu. Əgər biz nəmlim olsaydı, çıxıb gecəyirik. Deməli, Zaqatala cəmahatı və Zaqatalada yerləşən Qrat Atelin kollektivi çox qonaqpərvər imiş ki, yəni belə qarşılayıblar. Biz də burada qapının ağzında qalarıq, narahat olmayın. Bir şey soruşum tamaşaçılar üçün də əminəm ki, maraqlıdır. Ramil bəy sizə nə, ilk içəri girişiyindən nə söylədi? Rüşvət təklif elədi, rüşvət. Ya. Çəkmir ki. Xeyr, bizim aramızda pul söhbəti olmadı. Olmayıq da. Pul bulanın özünə lazımdır, ona görə belə danışır. Benzin pulumuz yox. Hər kəsə lazımdır. Pul ehtiyac yoxdur, bizim başımızın üstə yeri var, o nədir bax, qonağımızda. Qardaş, siz də yaxınlaşın, zəhmət olmasa. Ramil bəy tanıyırsınız. Əlbəttə ki, tanıyırsınız. Özünüzü təqdim edin. Orxan. Aha, çox gözəl, gördün, fotosessiya edirdiniz, maşallah. Hə, bəlkə sizdən alıblar buranın pulunu? Yox. Sizdən də boynunuzu alınır? Yox, mənə alınır, heç nə. Yəni, qətiyyən? Heç xəbərim yoxdur. Mən bay-bay istəyirəm. Otaq vermişsiniz artıq. Qalxa bilərik otağa. Əziz dostlar, gəlin qalxaq görək. Ramil bəy bu gecə... Bastalama damarımı. Maşında da yatacaq. Baş-başdan, yox yaş-başdan. Ağıllıdırsa sənə mən daş-qaşdan. Sabahla qura bilərdim göz-qaşdan. Nə görmüsən gözəlim, bırax boşla. Təb başqa, mən də tam başqa. Arzuna həyatını eləyim bambaşqa. Hər kişiyə nəsib olunur bu sevda. Gəl gir həyatıma, oturla başla. 315-ci otaq bizim otaqdır, bizə veriblər. Bizim yox, ya da bizim yox. Salam eləyik. Bəh. Bəh, gəl narat, bu otağı bizə veriblər, biz qalacağıq. Burada biz qalırıq, əziz dostlar, bizim üçündür. Ramil bəy, inşallah ki, bu axşam siz özünüz üçün yer tapın. Sizə də yer verəcələr.
Gördünüz bak bu iki cavan oğlan, Sultan Şon cavanları. Gördünüz bak bu gözəl jacuzzi var. Bak burada qalacaqlar. Mən isə burada qalacağam. Sultan qrupu, bəli, Sultan qrupu. Deyəsən çox xoş oldu, rahat oldular. Hə? Ola olmaz. Hə, siz koridorda yatarsınız, yəni. Dənizlərə yatarıq. Hə, bəs necə. Bak, iki dənə kreslon birləşdirir, bir dənə də divan. İkiniz orada yatın. Çox gözəl. Ya da gözəldir. Mən divanda yatım. Estağfurullah. Siz üçümüz operatorla bir yerdə bir ayıb olsun. Həqiqətən Zaqatala xalqına və Qrata... Zaqatalaya respekt, super, maşallah. Qrata restoranının rəhbərliyinə öz... Qrata otelinin. Otel. Qrata otel, eyni zamanda restoranımız da var, səhv eləmirəmsə. Qrata otel və restoran restoranının rəhbərliyinə... İlham müəllimə özləri minnətdarlığımızı bildiririk ki, bizim gözəl sənətkarımıza belə bir yer ayırdılar. Həqiqətən bayaqdan deyirik, gülürük, zarafatlaşırıq. Ramil bəylə yola çıxmaq bizim üçün çox xoş oldu. Çünki ancaq belə üzdə bu smaylik olub gülə-gülə gəlmişik. Var olasınız minnətdarıq. Doğrudan da əsl iddialı, necə deyim, oyunçu desən. Yəni belə deyə də ulduz həqiqətən də belə olur. Doğrudan da əsl iddialı ulduz yox, estağfurullah biz kainat. Şey ya. Ulduz bax burdadır, burada. Əsas yolda gələndə onlar məndə yəqin ki hiss elədilər. Mən həm pozitivəm, həm də iddialıyam. Hə, yaxşı olacaq. Bəli. Bu millət bizim millətdir. Bəli. Çətinliklər olanda. Tam səmimi söyləyək ki, inanın ki Ramil bəy bizə söylədi ki, siz heç mənə deməyin ki, hara gedirik. İstəyirsiniz zərf də seçməyim dedi. Azərbaycanın dedi istənilən bölgəsinə dedi mən doğrudan da getdik və həqiqətən də şahidi olduq. Doğrudan deyirəm, tam səmimi deyirəm. Allah təala yurdumuz var eləsin. Amin inşallah. Amin. Ki və doğrudan kimi sizin kimi sənətçilərə dəstək verirlər. Bu da sizin təbii ki uğurunuzdur. Biz də buna sevilirik. İnşallah ki təşəkkür edirik. Mən bir sual vermək istəyirəm gözəl qardaşımıza. Yox, sizə yox qardaşım. Tanıdığım, bildiyim mənim mahnılarımdan hansı birinin adındır? Bastalamadan. Gördün, bastalamadan var mı? Kaş Rəhim bəy də gətirər deyə bura. Rəhim bəyi başqa vaxtı siz gətirəcəksiniz. Bari o zərfdən nə çıxacaq, o gələcək, o yana. Məndə Zaqatala çıxdı. Qoz fındıq məkanı, igidlər, nəhənglər məkanı. Öpürəm, buradayam. Buradan bütün Azərbaycan bölgələrini salamlayırıq və Ramil bəy siz istirahat eləməlisiniz. Artıq bunu hiss edirik biz də. Biz gedək, gecəviz xeyrə qalsın. İnşallah sabah Allahın izniylə görüşərik, qardaş. İnşallah xeyrə qalsın. Gecəviz xeyrə qalsın. Sabahınız xeyir olsun, əziz dostlar. Saat, bir saniyə. Saat 9-un yarısıdır, biz də yatıb qalmışıq. Qapımız döyüldü, oyandıq. Sağ olsun, bilmədik kim idi qapımız döyən. Sağ olsunlar ki, qapını döyüb bizi də oyatdılar. Günümüz uğurlu olsun, əziz dostlarımız. İnşallah ki, bax gördüyünüz kimi Zaqatalanın ən gözəl bayraq meydanı sayılan, gördüyünüz kimi qarşımızda bayraq meydanıdır. Onun tam qarşısındakı oteldəyik. Qrata oteldəyik hal-hazırda. Dərin təşəkkürümüzü bildirir ki, bizə belə bir gözəl şərait yaratdılar. İndi gedəcəyik Ramil bəyin qapısına. Görək Ramil bəy yuxudan oyanıb, yoxsa yox. Gəl, vay. Gedək. Əziz dostlar, yuxarıda da sizə çatdırdığımız kimi biz artıq düşmüşük. Bax, Ramil bəyin eyvanının qarşısındayıq. Deyəsən, 4-cü mərtəbənin axırıncı Ramil eyvandı. Bəy. Çağıraq görək necə dələ vəziyyət. Hay Ramil bəy. Aha, sabahınız xeyir. Bu da Ramil bəy. Gününüz uğurlu olsun inşallah. Necəsiniz, nə var, nə yox? Şükür Allah. Şükür Allah, biz də yaxşı. Necə yatdınız, necə durdunuz? Təbii ki, əla. Otel necə idi? Aha, hər şey gözəldi. Biz də yaxşı, yaxşı, əla. Şükür Allah. Aa, siz idiniz qapıda, hə? Əslində, həmişə bütün qonaqları biz qaldırırıq yuxudan. Amma bu dəfə siz bizi qabaqladınız. Belə. Gəlin aşağı, yola düşək şəhərə. Düş. Rabi, düşmək istəyirsiniz, babşi. Düşmək istəyirsiniz? İstəyirsiniz, buradan düşün. Gəlməz dostlar.
Əziz dostlar, bildiyiniz kimi bu gecə biz Qrata oteldə gecələdik və səhər yeməyini Ramil bəy üçün yenə də hədiyyə etdilər və gördüyünüz kimi artıq çay süfrəmiz də hazırdır. Gəlin baxaq birlikdə. İki kərə sən sevgini bölmə, iki yerə sən ürəyini vermə, iki nəfərə nə deyir? Əziz dostlar, bildiyiniz kimi biz Zaqatala şəhərinə Ramil bəy ilə davam edirik. Biz çıxdıq ki, biraz Zaqatalanın görməli yerlərini gəzək. Hazırda da bura söylədilər ki, Dədə Qorqud meydanıdır və hiss elədik ki, içəridə kitab sərgisi var və bir neçə maraqlı şeylər var. İstədik siz də orayla tanış edək gəlmişkən, gəlin bizdən. Dünya televiziyası iştirak edir. O televiziyada tanınmış proqramına birisi olan Sultan Show bugün bizim proqramımızda, yani bizim bugünkü görüşümüzdə iştirak edirlər və gənclərin yaxın dostu, rap sənətini yaşadan Ramil Nabran bugün bizim qonağımız. Bir ürətdən alqış gəlsin. Təşəkkür edirik Zaqatalamıza. Hoş gəlmisiniz. Hər birinizi salamlayırıq, əziz Zaqatala sakinləri. Dünya TV adından və Sultan Show proqramı adından. Bugün burada olmağımız tam təsadüfdür. Bildiyiniz kimi, çox tanınmış bir reperlə Zaqatala şəhərinə gəzintiyə gəlmişdi, Ramil Nabranla. Xayiş edirəm, bir gürültülü alqışlayaq, əgər mümkünsə. Təşəkkür edirəm və sizlər, əgər bura qədər gəlibsə, sizlər üçün Ramil bəyin hansı manısını bilirsiniz ən çox? Onlar? Bir yerdə deyin, zəhmət olmasın. Ürəkdən! Bəli. sizlər üçün Ramil bəy, onu ifa edəcək. Ramil, buyurun. Əvvəla hamını salamlayıram, bütün Zaqatala Allahı salamlayıram. Bütün Zaqatala ətrafında olan rayonları salamlayıram. Allah Allah yurdunuzu var eləsin. Siz daima nüfuzlu bir məkan olmuşsunuz. Həmişə biz Bakıda eşidəndə Zaqatalalar haqqında avarlar, çakurlar, ləzgirlər, Azərbaycanlılar ümumiyyətlə biz sizi güclü və nəhəng bir dövlət kimi bilirik. Var olasınız. Çək. Və qabağınıza çətinliklər və yaxud da xoşa gəlməyənlər çıxanda dili bizə daima qoy bu cümlə gəlsin. 1-2 Bastalama damarının damarının qaralda qaralda qanının qırma qanadının bastalama damarının Şinalı da yavrum, şinalı.
əziz dostlar, Ramil bəylə dünəndən ta bugünə kimi gəldik. Verilişimizin sonuna çatdıq. Ramil bəy, doğrudan biz sizi sevənlərin, doğrudan da sizin fanatlarınızın şahidi olduq. Bunu mən hər birimiz əyani şəkildə gördük. İnşallah ki, tamaşaçılarımız da bunu görəcək. Doğrudan da mən deyərdim ki, ilk iddialı iştirakçı tanınmaq, sevilmək üçün siz oldunuz. Hələlik budur. Və görürsünüz, bax, maşınlar belə saxlayır, hər kəs sizə əl eləyir. Bu da çox sevindirici bir haldır, təbii ki. Ümumi təəssüratlarınızı söyləyin, zəhmət olmasa bizə. Gedmək istəmirəm, qalmaq istəyirəm burada. Əziz Zaqatal Allah, əziz Zaqatal əhli, çox razı qaldım sizdən. Bir gün qaldı, o verilişin şərtlərinə görə bir gün qalmalıydım. Amma doymadım, yəni gələcəm inşallah gələcəkdə. İlk dəfə gəlmişdim Zaqatalaya. Salam əleyküm. İlk dəfə gəlmişdim və bu günləri çox razı qaldım və çox ürəyə sakit gedirəm, amma doymadan. Buna görə Sultan Show komandasına təşəkkürümü bildirirəm. Dünya TV-nin bütün izləyicilərini salamlayıram. Zaqatalardan Allahın qisməti ilə Bakıya dönək. Öpürəm hamınızı, bağrıma basıram, bastalam adamlarımı. Mən Ramil Nabran, Gəncədə yerləşən, ulduzların seçimi olan BİM Optikdən eynək aldım. Təbriklər və təşəkkürlər. Görünüşü fantastik olan eynəkləri biz taxırıq praktiki. Buna görə mən Ramil Nabran seçmişəm burada BİM Optiki. Gəncədən hədiyə göndəriblər hər bir ulduza bu hədiyə. Amma sizə bir dənə söz demək istəyirəm ki, BİM Optikdir bizdə bugün səviyyə. Verilişimizin xüsusi sponsoru olan, həqiqətən bir Alman brendi olan Kaif enerji içkilərinə buradan öz dərin minnətdarlığımızı bildiririk. Hansı ki, Kaif enerji heç vaxt bizi yolda qoymur. Sözün əsl mənasında bizə güc-qüvvət bəxş edir. Çünki Kaif enerji bəziləri kimi, bəzi enerji içkiləri kimi, yəni sadəcə adı ilə deyil, həm də öz dadı ilə və yüksək keyfiyyəti ilə seçilir. Ona görə də biz hər zaman Sultan Show komandası olaraq və bizim verilişimizin məşhur ulduz qonaqları ilə birlikdə hər zaman gün ərzində bir qutu Kaif enerji içkiləri içirik, dadırıq və enerjimizi yerinə toplayıb bölgələrə, səyahətə gəlirik və verilişimizi davam etdiririk. Təşəkkürlər verilişimizin xüsusi sponsoru Kaif enerji içkiləri. Həyatda hər şeyin ən yaxşısını istəyirsən. Yaxşılara nail olmaq üçün xəyal qurursan. Xəyallarının içində kiçik bir dünya var. O dünyanın sahibi sənsən. Və xəyal dünyanı real etmək istəyirsən. Biz isə xəyallarını reallaşdırmaq üçün enerjini təmin edirik. Kaif enerji, gücünü topla. Taste Kaif. It's a lifestyle. Əziz tamaşaçılarımız, biz artıq Zaqatalanın doğma paytaxt Bakımıza qayıdırıq və Rentakar 048-in verdiyi bu gözəl avtomobillə Rentakar 048-ə öz dərin minnətdarlığımızı bildiririk. Şəxsən rəhbərliyi Yaşar bəyə minnətdarlığımızı bildiririk ki, Fariz bizi heç vaxt onlar yolda qoymurlar. Həmişə bizi baxın, belə gözəl avtomobillərlə təmin edirlər. Siz də həqiqətən belə deyək də, yolda bir həzz almaq istəyirsinizsə, yolunuzu həmişə rahat olmağını istəyirsinizsə, lüks avtomobillərdə əyləşmək istəyirsinizsə, təbii ki, Rentakar 048-ə müraciət eləyin. Rentakar 048 heç vaxt sizi yolda qoymayacaq. Təşəkkürlər. Verilişimizin sponsoru Qara Qarayev Prospekti, Neftçilər metrosunun yaxınlığında yerləşən Milano Shoes ayaqqabı mağazasıdır. Əziz dostlar, Milano Shoes ayaqqabı mağazasında istənilən növ çeşidlər, rəngarəng ayaqqabılar və ən əsası da keyfiyyətli ayaqqabılar əldə edə bilərsiniz. Yaxınlaşın Milano Shoes ayaqqabı mağazasına. Ayağımda da gördüyünüz kimi məhz həmin brenddəndir. Və hər birinizi Milano Shoes mağazasında gözləyirik və
və biz Sultan Show adından Milano Shoes mağazasına yaxınlaşın və orada istənilən növ ayaqqablarımızı siz endirimlərlə əldə edə bilərsiniz. Təşəkkürlər Milano Shoes kişi ayaqqabları mağazasına. Bastalamadamadın. Damadın. Qaralda qaralda qaralda.